Turizm potensial gelir mənbəyi kimi ilk sırada dayanır. Ölkəmiz də geniş turizm imkanlarına malikdir. Turizmin yüksələn xətt üzrə inkişaf etdiyi vaxtda diqqətdən kənarda qalan çimərliklərimiz də mövcuddur. Neftçala rayonunun mərkəzindən 15 kilometr məsafədə yerləşən yeni qışlaq kəndi dəniz kənarının sahilində yerləşir. Sakinlərin sözlərinə görə vaxtilə bu ərazilərdə çimərlik və məktəblər üçün salınmış düşərgə də fəaliyyət göstərib. Həmin dövrlərdə buralarda nəinki ətraf rayonlardan, hətta başqa ölkələrdən gələn turistlər də görmək olurdu. Vaxtilə turistlərin ən çox axın etdiyi bu ərazilər hazırda baxımsız vəziyyətdədir. Burada gözəl besedkalar var idi, çimərlik üçün otaqlar var idi. Gəlsinlər, baxsınlar. Bizi içində bir şərait yaratsın ki, biz de başqa bölgələrə istirahətə gedməyə. Elə öz dəniz Xəzər 2 kilometr aralıqda məsafəmiz var. Sakinlərin sözlərinə görə bu ərazilərdə geniş abadlıq işləri aparılsa, yeni ictimai çimərliklər və istirahət mərkəzləri yaradılmasına sərmayə qoyularsa, ərazinin əvvəlki şöhrətini geri qaytarmaq olar. Gələn qonaqlar gözəl gəlsin, ailəvi burada istirahat etsin, çox əlverişli bir yerdir. Məsələ ilə bağlı ərazi nümayəndəliyindən şifahi olaraq bildirdilər ki, onlar da bu ərazilərdə dəniz sahili boyunca yeni ictimai çimərliklərin və istirahat mərkəzlərinin yaradılmasını məqsədə uyğun hesab edirlər. Lakin bu işlər onların səlahiyyətində deyil. Sakinlər ümid edirlər ki, Mədəniyyət və Turizm Nazirliyi bu ərazilərdə turizmin inkişafı üçün lazım addımlar atacaq. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Neftçala.